Bəzi dəyərli dostlarımız bir daha hər birimizi salamlayırıq. Bugünkü gəlişimiz də Bilgətə yerləşir. Demək olar ki, işlərimizi tamamilə yekunlaşdırdık. Manqal hissəmiz sol qarışı 2 metr 80 santimdən ibarətdir. Manqal hissəmizin özü çöldən çölə 1 metr 50 santimdir. İçinin dərinliyi 1 metrdə yerləşir. 18 ədəd şiş yerləşir içində. Hündürlük olaraq götürdüyümüzdə 4 metr 30 santimdir manqalımız. Xeyirli, uğurlu olsun. Allah işini alan eləsin. Musa Usta, Hüseyin Usta təşəkkürlərimi bildirirəm. Allah əziyyətinizi itirməsin. İşiniz bol olsun, qazancınız artır olsun. Amin.